Boş çaydanı gündəlik istifadə üçün mükəmməl seçimdir. Gəlin onu yaxından tanıyaq. Çaydan yüksək keyfiyyətli paslanmayan poladdan hazırlanıb. Bu ona davamlılıq və möhkəmlik qazandırır. Zərif qəhvəyi rəngi isə hər kəsin diqqətini cəlb eləyəcək. 2400 vat güc sayəsində su cəmi bir neçə dəqiqə ərzində qaynayır. Səhər çayı və ya qəhvəsi üçün ideal seçimdir. 1,7 litr həcmi sayəsində isə bir neçə fincan çay və ya qəhvə eyni anda hazırlanır. Bu da ailələr və ya qonaqlar üçün rahat istifadə imkanı yaradır. Həddindən artıq qızmaya və susuz işləməyə qarşı qoruma funksiyası mövcuddur və bu da çaydanın təhlükəsiz işləməyinə zəmanət verir. Ərpə qarşı filtr suyu süzərək çöküntülərin fincana keçməsinin qarşısını alır. Əgər keyfiyyətli və funksional bir çaydan axtarırsansa, Bosch sənin üçün ideal seçimdir. Vaxt itirmədən kontakt.az-dan sifariş elə.